Esselamu aleykum değerli Müslümanlar. Bugünkü videomuz Al-İmran suresi 64. ayəyə aid olacaq. Haqqı ilə riayət edəcəyimiz təqdirdə Allahın izni ilə bizi cəhənnəmdən qurtaracaq bir ayədir. Allah Azze ve Celle buyurur: De, ey kitab əhli, sizinlə bizim aramızda eyni olan ortaq bir sözə gəlin. Belə ki, Allahdan başqasına ibadət etməyək, ona heç bir şey şərik qoşmayaq və Allaha qoyub bir-birimizi özümüzə Rəbb qəbul etməyək. Əgər yenə də onlar üz döndərərlərsə, belə deyin, şahid olun ki, biz müsəlmanlarıq. Bəzi insanlar əhli kitab deyən kimi, Xristiyan ya da Yahudilərdən söhbət getdiyini düşünür. Xeyr, biz də əhli kitabıq, biz də kitab sahibi olanlarıq. Yəni, ey əhli kitab, ey mənim də bir kitabım var deyənlər, İncil, Tevrat, Zəbur mənim kitabımdır, Quran mənim kitabımdır deyənlər, gəlin aramızda ortaq bir kəlmədə birləşək. Gəlin bu problemləri, firqələşməyi, ayrılıqları, qrupları bir kənara qoyub, bir həqiqət ətrafında birləşək. Allahdan başqasına ibadət etməyək, ona heç bir şey şərik qoşmayaq. Bir tək Allaha dua edək, yalnız ondan mədət, yardım istəyək. Sadəcə ona təslim olub, onu dinləyək. Həyatımızın hər nöqtəsində, siyasətimizdə, hüququmuzda, evimizdə, məktəbimizdə, işimizdə, təhsilimizdə, savaşımızda, barışımızda, evlənməmizdə, boşanmamızda Allahı dinləyək. Onun kitabına baş vuraq, onun kitabından yönələk. Yönəlirikmi? Yoxsa Allahın göstərdiyi yoldan başqa hər yola yönəlirik? Bir tək Rəbbimizə uyaraq, filan ayəsində belə dedi, Rəsulu bunu əmr etdi deyəmi hərəkət edirik? Yoxsa filan kitabda belə deyilir deyərək, onu da həyat proqramımız, həyat qanunumuz kimi irəli sürüb, onu da yaşamağa çalışaraq Rəbbimizə şəriklər qoşuruq. Aranızda hansı məsələ olur olsun, son sözü Allah və Rəsulu söyləməlidir. Necə bir şəkildə evlənməliyəm, Allah və Rəsulu söyləməlidir. Necə boşanmalıyam, Allah və Rəsulu söyləməlidir. Bu cinayətin cəzası necə olmalıdır, Allah və Rəsulu söyləməlidir. Allah və Rəsulu mu söyləyir? Rəbbi nə dedisə, müsəlman olan şəxs ona təslim olmalıdır. Heç bir anlayış, fikir onun qanunlarının, hökümlərinin önünə keçməməlidir. Ona kim ortaq ola bilər? Göylərə və yerə onun kimi hökümran olan biri varmı? Günəşi şərqdən çıxardır, bu qanunu dəyişib, onu qərbdən çıxardacaq biri varmı? Onun kimi hər şeyi bilən, hər şeyi görən və eşidən alim birisi varmı? Qəlblərdəki ən gizli niyyətləri də bilən başqa birisi varmı? Suyunuzu yerin dibinə batırsa, sizə su verəcək başqa kimsə varmı? Bir damla sudan ən incə ayrıntılarına qədər məxluq yaradan biri varmı? Haqqınızda bir xeyir və yaxud zərər diləsə, bu zərəri dəf edə biləcək birisi varmı? Bağırsaqlarına hakim ola bilməyib tualetə qaçan, gözlərinə hakim ola bilməyib, acizlikdən yuxuya dalan bizlər olduğumuz halda, yatmayan, mürgüləməyən, həyatı özündən olan, bütün məxluqatın həyatda qalmasına səbəb olan, bütün kainata hakim olan ilahdan başqa bir ilah varmı? Yoxdur əlbət. Onda gəlin, Rəbbimizə heç nəyi şərik qoşmayaq. Nə mələkləri, nə cinləri, nə peyğəmbərləri, nə din adamlarına, nə şeyxləri, nə məşədiləri, nə siyasətçiləri, nə də rəhbərləri, nə həyatdakıları, nə də ölmüşləri əsla onun yerinə, onun məqamına, onun önünə keçirməyək. Allahı qoyub bir-birimizi özümüzə Rəbb qəbul etməyək. Bilməyənlər Rəbb sözünün həqiqi mənasını anlamaq üçün yuxarıda çıxan i butonuna basaraq videomuzu izləyə bilərlər. Allah Azza və Cəllə buyurur, Rəbb olaraq, İlah olaraq Allahı buraxıb da başqa birilərini tanrı, rəb edinməyin. Allahın qanunlarını bir kənara buraxıb da içimizdən birilərinin qanunlarını tətbiq edərək onu rəb məqamına çıxardıb onlara qulluq etməyək. Allahın dəyər yarğılarını bir kənara qoyub da içimizdən birilərinin yaxşı dediklərinə yaxşı, pis dediklərinə pis, haram dediklərinə haram, qadağan dediklərinə qadağan, halal dediklərinə halal deməyək. Halal və haram məsələsində, yaxşı və pis, əmir və qadağalar məsələsində söz sahibi Allah olsun. Gəlin öndər qəbul etdiyimiz, örnək qəbul etdiyimiz, lider qəbul etdiklərimizi bir kənara buraxıb, Rəbbimizin örnək olaraq təsdiq etdiyi Peyğəmbərimizi sallallahu aleyhi və səlləm və Peyğəmbərləri özümüzə örnək qəbul edək. Baxın, Allah subhanahu və tealə buyurur, onlar yahudilər, Allaha qoyub xaxamlarını, Xristiyanlar da rahiblərini və Məryəm oğlu Məsihi özlərinə ilah qəbul etdilər. Halbuki onlara yalnız bir olan Allaha ibadət etmələri əmr olunmuşdu. Ondan başqa heç bir ilah yoxdur. Allah onların şərik qoşduqlarından uzaqdır. Diqqət edin, bu ayət gəldiyi zaman Adi ibn Hətəm
Peygamberimizin sallallahu aleyhi ve sellem huzuruna gelip, ey Allah'ın Resulü, bizler Allah'tan başkalarını Rəbb bilib, ona qulluq, ona itaat etmirdik ki, söyləyir. Bunun üzerine Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, dikkat edin, çok önemli ve ince bir meseledir. Yalnız kulaklarınızla değil, kalbinizle dinleyin. Allah Resulü buyurur ki, ey Adi, söyle mənə, sizin papazlarınız, keşişleriniz, din adamlarınız size bir kısım şeyler emreder ve siz de bu emirleri yerine getirmirdiniz mi? Adi, bəli, yerine getirirdik, söyləyir. Resulullah sallallahu aleyhi ve sellem, yaxşı bəs onlar size bir kısım şeyler qadağan edir. Siz de onlara tabi olmurdunuz mu? Adi, bəli deyincə Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki, ey Adi, bax bu onlara ibadetin ta özüdür. Subhanallah. Baxın, məsələn, Allah halal etdiyi halda birisi çıxıb desə ki, mən sizin ət yeməninizi qadağan edirəm və yaxud geyim keçiminizin belə olmasını istəyirəm, bu geyimdə bura gələ bilmərsiniz, mirasınızın, cəza qanunlarınızın, hüquqlarınızın belə olmasını istəyirəm deyən adam rəblik iddiasındadır demək. Biz Allahdan daha ədalətli, daha yaxşı bilirik deyərək Allaha cahillik damğası vurmaqdadır. Subhanallah, bunlara öz rizası ilə də uyub təslim olan insanlar müşrik olub əbədi cəhənnəmə düşmək təhlükəsindədir. Çünki həyat proqramını təyin etmək Allaha məxsusdur. Daha sadə bir şəkildə söyləsək, birilərinin bizdən istədikləri Allahın qadağan etmədiyi və yaxud Allahın istədiklərinin eynisidirsə, burada bir problem yoxdur. Əksinə ziddirsə, ona öz xoşluğumuz ilə itayət və yaxud riza artıq şirk olacaqdır. Çünki onun əmrini Allahın əmrindən daha üstün tutacaq. Əgər bir valideyn namaza başlamaq istəyən evladına, hələ məktəbi qutar, hələ filan yerə gir sonra başlayarsan söyləyirsə, bu valideyn Allah qorusun, artıq bir rəbblik iddiasına girmişdir. Həmçinin biri çıxıb desə ki, məsəl üçün, gündə 1400 dəfə zikr edəcən, Allah, Allah deyəcən, 1000 dəfə əstəğfurullah deyəcən söyləyirsə, bu insan da artıq bir rəbblik eşqinə düşüb deməkdir. Çünki bu dində ibadət şəklini təyin etmək haqqı Allah və Rasuluna aiddir. Subhanallah, birisinə deyirsən ki, Allah Rasulu döyməni qadağın edib, döydürəni də, döyəni də lənətləyib, cavab verir ki, axı, həci filankəs deyib, problem yoxdur axı. Ondan yaxşı bilirsən güya. Subhanallah, bu necə bir əqidədir? Eynən Allaha buraxıb da bir-birinizi Rəbb edinməkdir bu. Və son olaraq da nə söyləyir Rəbbimiz? Əgər yenə də onlar üz döndərərlərsə, belə deyin. Şahid olun ki, biz müsəlmanlarıq. Yəni şahid olun, biz sadəcə Allaha təslim olmuş insanlarıq. Bizim adımız müsəlmandır. Və bu addan başqa bir ada da ehtiyacımız yoxdur. Allahın rəhmət və bərəkəti üzərinizə olsun.